İsti yaz günlərində gözlərimizi günəş şüalarından qorumaq üçün gözlüklərdən istifadə etməyə başlamışıq. Günəş eynəklərinin seçilməsində bir çox amillərə diqqət yetirməliyik. Təbii ki, gözlükdəki şüşələrin təbii materialdan olması əsas faktorlardan biridir. Qarşıdakı sujetdə bu barədə mütəxəssis məsləhət alacaqsınız. Yaz-yay mövsümünün gəlişi ilə əlaqədar hazırda ticarət obyektlərində eləcə də səyyar şəkildə gün eynəklərinin satışı artmaqdadır. Bəs insanlar ən zərif orqan olan gözün mühafizəsi üçün istifadə edilən eynəklərin düzgün seçiminə əməl edirlərmi? Keyfiyyətə yoxsa görünüşə fikir verilir? Günəş eynəyi alanda əsas onun fasonuna, bir də ki, üzümə düşməyinə belə şeydə fikir verir. Modelinə, görüşünə, rənginə, geyimə uyğunluğuna fikir verir. Seçim edərkən taxıram gözümə, hansı uyğundur onu götürürəm. Göründüyü kimi, alıcılar daha çox eynəklərin görkəminə diqqət yetirirlər. Lakin mütəxəssislər bildirir ki, gözlükdəki şüşələrin təbii materialdan olması əsas faktorlardan biridir. Hər hansı bir günəş eynəyinin arxa hissəsində çəkilmiş antiblik qatı həmin ultrabənövşə şüalardan insan gözünü qoruduğu üçün bax, belə bir şüşələrə istinad eləmək, onlardan istifadə eləmək daha yaxşıdır. Günəş eynəyi alarkən ilk olaraq onun linzasının keyfiyyətinə diqqət etmək lazımdır. Linzası plastikdən olan eynəklər gözlərinizi ultrabənövşəyi şüalardan qorumaqda acizdir. Plastmas çox nazik qatlardan ibarət olan həmin şüşələr günəş şüalarının özü təsirinə məruz qalır, müəyyən qədər qızıllar və bu qızma nəticəsində gözün ön qatında buynuz qışasında müəyyən dəyişikliklər yaradır. Buna görə də gözlüyü alarkən ucuza qaçmayın, çünki keyfiyyətsiz gözlük gözlərinizi qorumaq əvəzinə ona ziyan verə bilər. Tali həkimin də dediyi kimi, keyfiyyətli gözəl eynək, gözəl görmək, gözəl görünməkdir. Əfsun Ələsgərli, Hicran Şükürov, Vüsal Yaqubov, Lənkəran.